vəziyyəti kritik həddədir, eşitdik. Gəzə bilmir, danışa bilmir. Ona görə gəlmişik etiraz etməyə. Deməli, neçə gündür quraşdıq edirik? 13 günə yaxın. 13 günə yaxın. Aha, vəziyyətən bir gəncə həbsdə saxlamaq, zülm etmək, hakimiyyətə ar olsun buna görə, ilham edib, rədd olmalıdır bu ölkədən. Çünki onun əlində Azərbaycan xalqının qanı var. Əgər bu günlərdə İlham Əliyev həlledici qərar verməsə, bu sadəcə və sadəcə onun ziyanına işdir. Və biz də hər birimiz deyirik. İlham Əliyev şərləməkdən doymadı, azad bir gəncə olmayamadı. Şərləməkdən doymadın, azad bir gənc qoymadın. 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 Azadlıq! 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 İstefa! İstefa! Niyamettin! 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 Azadlık! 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 Niyamettin! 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 Niyamətdir! Bütün beynəlxalq təşkilatlar, bütün yerli hüquq müdafiəçiləri, bütün yerli media mənsubları, bütün yerli siyasi partiya fəalları, əgər Niyamətdin Əhmədovun, Əlcamin Salayevin, Paşa Umudovun, Aqil Hümmətovun, Aqil Əli Məhərrəmlinin azadlığa buraxılması ilə bağlı bir yana qalacaqlarsa, bu onların müxalifətçiliyinin və mübarizə prinsiplərinin sorğuya çəkilməsi deməkdir. Biz burada 12 günə, 13 günə yaxın azadlıq aksiyası keçirən Niyamətdin Əhmədovun azadlığa buraxılması ilə bağlı dinc aksiya keçirdik. Həmiki dinc aksiyada iştirak eləməyən, həmiki dinc aksiyaya bir yana qalan bütün siyasi partiyaları liberalı olaraq, dəhli olaraq əleyhinəyik. Və bir də İlham Əliyev. İlham Əliyev, sən əgər Qarabağı deyirsən, bugünkü gündə azad eləmişəm, birincisi Dağlıq Qarabağ yoxdur. İkinci, sən sülh məramlı adı ilə Rus imperiyasını Qarabağ torpaqlarına tökdün. Və bir də, əgər səni Qarabağa, vətənə, Qarabağ qazilərinə hörmətin varsa, nəyə görə Salih Rüstəmli hal-hazırda həbsdədir? Nəyə görə? Bu sualı verirəm, cavab verginə. Vay, verməyəcəksin amca. İşgəncələrə son! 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 Şərləməkdən doymadın! Azad bir gənc qoymadın! Şərləməkdən doymadın! Azad bir gənc qoymadın! Şərləməkdən doymadın! Azad bir gənc qoymadın! İlham istifa, dədən getdi sən də get. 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 Əskərimiz can verir, İlham onun qətlinə fərman verir. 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 Qazımız ölməsin, vətən morqa dönməsin. Əskərimiz ölməsin, vətən morqa dönməsin. Azadlıq! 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 Az
demeyen an bağlayıb. De şunu ben böyle yürüşmasına kaza verim. Çok haklısınız. Maskalarınızı takın, mesafenizi koruyun. Mesafeyi de koruyun. Zeynep olmasa. Her şey yaşasın başınlarında. Bak bakayım. Yolda, bizim de tələbimiz bugünkü gün Niyamettin ağır vəziyyətdə, işkəncə altında ağır vəziyyətdədir. Biz de onu azadlığa çıxmağını tələb edirik. Çünkü o günahsızdır. O terörist deyil. Biz ona tələb edirik. Siz bizim tələblərimizə qulaq asarsınız. Atmırsınız axı. Aydın da baş etsin. Siz de bizim tələblərə qulaq asınız. Ay anam, bir dakika səbir olun, qulasındır. Deyirək pandemiya ilə bağlı. Bu da onu siz də. Pandemiya ilə bağlı çox xahiş edirəm. Hər kəlin vuralı. Pandemiyanın qaydalarına qədər olaraq 5 nəfərin belə yığılmasına icazə verilmir. Arama məsafənizdə yoxdur sizin. Əzizim, sosial məsafə saxlasaq. Yox, icazə yoxdur. 2-ci maddə sərbəst saxlanışa haqqında qanun. Biz hal-hazırda etiraz hansınızda keçirdik. Eyv olmaz, burada olmaz. Niyə bəs adamlar? Bəs ya məhəmmə, hansı ki, bir çox gəlmək o yerə gəlmək. Baş eləmək. Baş eləmək. Baş eləmək. Haqsızın işərinin bir haqqı. Bizə bir haqqı. İçkilisi, ağızda spirti gəlir. Siz içkili vəziyyətlə. Zəhmət olmasa, hakim, tərk Əlim sağlam aşağı, baş eləm zəhmət ol, tərk edin, o qədər. Bizim tələblərimiz, siz niyə çəkirsiniz? Bizim tələblərimiz, çəkin. Niyə mətədən qoyun? Harada tərəfdə? Maraqla Zəhmət olmasa. Yol bağlamayın zəhmət olmasa. Sakinə yatsın biraz. Ay, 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 ay,